Və bugünkü aktual qonaqda biraz əvvəl anons etdiyimiz kimi ekoloji tərbiyə mövzusunu müzakirə edəcək və qonağımız Əli Şükürov Təhsil Nazirliyinin Respublika Ekoloji Tərbiyə və Təcrübəçilik Mərkəzinin direktoru və Rüfət Dərgahlı 220 sayılı məktəb liseyin şagirdi, ətraf mühitin mühafizəsi üzrə gənc səfir bugün bizim studiya qonaqlarımızda. Mən hər ikinizə xoş gəlmişsiniz deyirəm. Sağ olun. Azərbaycanı təmsil edən haradasa Norveç krallığında keçirilən beynəlxalq konfransda, beynəlxalq uşaq konfransında 33 ölkədən 300-ə yaxın nümayəndə iştirak edib və bu ölkələr arasından 3 ölkədən səfirlər seçilib. 3 səfir postuna 33 namizədin məruzəsi dinlənilib və nəhayətdə səs vermə nəticəsində 2 il müddətinə UES, Zambiya və Azərbaycandan bir nəfər olmaqla ətraf mühitin mühafizəsi üzrə gənc səfirlər seçilib və bunlardan biri də Rüfət Dərgahlı. Rüfət, artıq gənc səfir olmaq kimi bir məqsədin var idi, gözləyirdin, yoxsa bu sürpriz mi oldu, necə idi? Bəli, sürpriz oldu. Deməli, biz birinci bizə səs verdilər. Bizim hər birimizin 16 ölkə burada çıxış elədi. Hər biri namizədliyini verə bilərdi. Lakin bunlarda 16 ölkə səsini verdi. Və bizim orada çıxışlarımız oldu. Bax, sənin çıxışın konkret nə ilə bağlı idi? Əsas müəyyənləşdirilir. Mənim çıxışım Azərbaycanda olan ekoloji problemlər, enerji qənaət və enerjidən istifadə qaydalarını öyrənmək. Sadəcə bu. Məsələn, enerjiyə necə qənaət edilməlidir? Enerjiyə, məsələn, adi bir işığı götürək, biz işığı bir otaqda, yəni lazımsız bir yeri yandıra bilmərik. Bunu söndürməliyik ki, qənaət edir. Amma bizdə çox əksər hallarda çox vaxt bu cür qənaətlər olmur. Əslində, bu da bir çox ekoloji problemlər gətirir. Məsələn, keçənlərdə mənim diqqətimi belə bir məqam çəkdi. Otellərdə bu cür artıq yazılar yazılır ki, bəzi otellərdə əgər istifadə etdiyiniz, otel daxilində istifadə etdiyiniz hər hansı bir materialların çirklənməyibsə, yenidən yuyulmasını istəmirsinizsə, siz həm də ekoloji faydanız olur cəmiyyətə. Rüfət, eyni zamanda digər ölkələr var idi, 33 ölkədən gəlmiş qonaqlar var idi. Onlarla söhbət edə bildinizmi? Maraqlı, ekoloji mühitin formalaşması, qorunması ilə bağlı maraqlı fikirlər, təkliflər var idi. Məsələn, sənin həmyaşıdların ya da digər şagirdlər nələr təklif edirdi? Bunlar təklif edirdilər ki, enerjiyə daha yaxından tanış olaq və ölkəmizdə olan ekoloji problemləri hansı yollarla necə qənaət edə bilərik, hansı yollara kömək edə bilərik ki, bu ekoloji problemlər olmasın. Bax, sən məsələn şəxsən evdə olarkən, evdəkilərə deyirsən, məsələn, işığı söndürün, suyu tez bağlayın, sənin özündə bir dəyişiklik varmı? Bəli, bu proqramlar mənə kömək edib ki, məsələn, mən bir neçə il bundan əvvəl enerjiyə qənaət etməyə o qədər də öyrənməmişdim. Lakin mən bu proqrama öz səsimi verdikdən sonra, mənə səfir seçdikdən sonra mən daha bunlar yaxın tanış oldum və enerjiyə qənaət etdim. Küçədə gedərkən, məsələn, küçədə hər hansı bir zibil gördüyündə ya da bir şey olanda sənə... Məsələn, zibil gündürdə onlara söylərim ki, belə bir şey etmək qətdi qadağandı. Şagirdlər, məsələn, şagird dostlarım var ya da həyətdə oynayarkən ya da məktəbdə, təbii ki, artıq təhsilinin sonudur. Uşaqlarla söhbətdə necə, sənin fikirlərində necə yanaşırlar? Həm yaşlarına deyəndə, məsələn, bunu eləmə, bunu eləmə deyəndə ilk reaksiyalar necə olur sənə qarşı? Mən çox uşaqlarla belə nəticə gəlmişəm ki, onlar, yəni bunların 90%-i, yəni bunu əməl eləyirlər. Sənin dediklərinin fikirlərdən sonra əməl edirlər, yoxsa artıq bilirdilərmi? Mən dediklərimi əməl edirlər. Müəyyən qədər təsir var. Rüfət, başqa tövsiyələrin varmı? Məncə, qazdan alva bütün bizə verilən sudur, su, qaz, yəni suya da ehtiyacımız var və qazı da. Ona görə biz qazdan öncə qənaətdən istifadə etməliyik. Çünki həm də bizim çoxlu pulumuz çıxır buna görə. Ən əsası pullar gedir. Və bunları tez-tez, yəni... Yoxlamalıyıq ki, yəni bizim belə bir problemlərimizə üzləşməyək. Rüfət, sən bundan sonra gənc səfir olaraq ölkələrə səfər eləyəcək mi? Həm ölkə Azərbaycan daxilində ya da bir xarici yenə səfərləri gözlənir mi? Norveçdə 2012-ci ildə yenidən bu proqram əsasında Norveçdə yenidən belə bir proqram olacaq. 2012-ci ildə. O vaxta kimi sən də yəqin ki, həm öz ekoloji məlumatları biraz daha çoxaldarsan. Bə, əlavə eləyəcəm özümə.
bir çox yerlərdən məndə kitab, mənim kitablarım var, bunu haqqda oxuyacağam. Sırf ekologiyana bağlı. Yəqin 2012-ci də daha yaxşı çıxışlarımız olacaq. Bəli. Azərbaycanı layiqincə təmsil edəcəm. Hörmətli tamaşaçılar, xatırladım ki, bugünkü qonaqlarımız Əli Şükürov, Təhsil Nazirliyi, Respublika Ekoloji, Tərbiyə və Təcrübəçilik Mərkəzinin direktoru və Rüfət Dərgahlı, ətraf mühitin mühafizəsi üzrə gənc səfir bugün bizim studiya qonaqlarımız idi. Mən sizinlə sabah saat 5-ə kimi sağolaşam.